Gözəl insan, müqəddəs Ramazanın ətri ruhunuzu nurlandırıb qəlbinizi saflaşdırsın. Novruzun bahar nəfəsi isə həyatınıza yeni ümidlər, yeni başlanğıclar gətirsin. Bu iki ülvi bayram sizə sevincin ən safını, bərəkətin ən bolunu və xoşbəxtliyin ən gözəlini bəxş etsin. Qəlbiniz daim işıqla dolsun. Ömrünüz bahar kimi təravətli keçsin. Hər iki bayramınız mübarək olsun. Amin.